وأن المساجد لله فلا تدعوا مع الله أحدا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillah, vaxta və salatu və salamu alə mən lə nəbiyyə bədə əmmə bəd. Deməli, bugün biz balaca bir risale var, kitabça, istəyirik onu oxuyaq belə bir yerdə. Həm fayda üçün. Həmçində, yəni mühüm mövzudan da o təkfir, təkfirin əsasları əhl-i sünnə vəl cəmaada. Xavariclər deyil, əhl-i sünnə vəl cəmaada. Yəni, hansı əsaslara istinad edir təkfir məsələlərində, yəni əhl-i sünnə vəl cəmaada hansı əsaslara əsaslanır təkfir barədə. O, bu əsasları bilmək, ümumiyyətlə əsasları bilmək yaxşıdır. Yəni, nə eşidəndə, nə ki təkfirdə, ümumiyyətlə əhl-i sünnə üsulun biləndə əsasların. Hətta bir şey eşidəndə qayıdırsan o əsasa. O əsasla qərar verirsən, mövqeyi tutursan. Təbii ki, o əsaslar var. Dedik ki, təkfirdə də əsaslar var və şeyx, yəni bunu yazan Abdüllətif İbn Abdurrahman ibn Həsən Əl-Şeyxdir, rahimahullah və Abdüssalam Bərcəs yəni bu kitabçanı yayıb, yəni işləyib onun üstündə və yayıb və Abdurrahman Əl-Əli, Abdüssalam daha doğrusu, Abdüssalam İbn Bərcəs rahimahullah müqəddimə verib bu balaca kitabçıya və müqəddimədə deyir ki, Elhamdülillahi Rabbil Alimin və sallallahu وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد هذا خطاب محرر كتبه العلامة الشيخ عبد اللطيف ابن عبد الرحمن رحمه الله تعالى لرد فتنة خطيرة طالما زخرفها الشيطان فتساقط بعض المنتسبين إلى الخير في شركها وظنوها حقا تلك الفتنة هي فتنة التكفير التي ترتبط جذورها بالخوارج الذين خرجوا على أمير المؤمنين علي بن أبي طالب رضي الله عنه فأفسدوا أيما فساد ما فيهم من طول صلاة وكثرة صيام حتى أن الأمة في القرون المفضلة تحقر صلاتها عند صلاتهم وصيامها وصيامها عند صيامهم كما أخبر بذلك الصادق المصدوق صلوات الله وسلامه عليه. يعني شيخ رحمه الله müqəddimədə qeyd edilir ki, bu kitabça Şeyx Abdüllətif İbn Abdurrahmanın kitabçasıdır, Şeyxidir, rahimahullah. Və burada mühüm bir, təhlükəli bir məsələyə aydınlıq gətirir. O əslində böyük bir fitnədir, hansı ki, şeytan bəzilər üçün bəzədib onu, şeytan bəzilər üçün bəzədib, o da yəni təkfir məsələsidir. Və Şeyx rahimahullah buyurur ki, hansı ki, ən birinci bunu, yəni şeytanın bəzədən və şeytanın bu bəzətdiyi məsələyə qoşulanlar xavariclər olub. Xavariclər hansı ki, Əli ibn Əbi Talib, Osmanı, Əli ibn Əbi Talibi, Maviyyəni təkfir elədilər və bəzi sahabiləri və nəticədə nə oldu? Fəsad. Fəsad oldu. Nə üçün? Sahabilərin üsulundan çıxdılar. Yəni, ona görə sahabilərin üsulundan çıxdılar və fəsada getdi, baxmayaraq necə namaz qılırdılar və necə oruç tuturdular. Aydındır, insan düzgün əsaslara istinad etməsə, ibadət eləsə belə, aydındır, ola bilə ibadət etməyəndən daha pis olsun. Misal üçün, xavariclər. Və baxmayaraq namazları, orucları oxşayırdı, lakin azdılar. Nədir? Şeytan onları nə eləmişdi? Bəzətmişdi bu məsələni. Sonra şeyx buyurur ki, rahimullah, və qad su ilə nafiyyə, keyfə rəy ibn Ömər fil haruriyyə. Yəni, sonra şeyx rahimullah nəql edir bəzi sələflərdən nəqillərdir. Nafiyyədən soruşdular ki, İbn Ömər harurilər barədə nə fikirləşirdi? Fikri nə idi? Harurilərin xavacdır. Şeyx deyir ki, rahimullah, daha doğrusu İbn Ömər deyirdi ki qal yarahum şirara xəlqillah fə innahum intalaqu ilə ayətin unzilət fil kuffar fə cəaluha aləl müminin. Yəni onlar Allahın ən şərli xəlqləridir, məxluqudur, ən şərli məxluqudur xavariclər və şeyh daha doğrusu İbn Ömər radiyallahu anhuma
Davam edir, deyir ki, o ayələr ki, kafirlər barədə nazil olmuşdu, onlar o ayələri möminlərə aid elədilər, tətbiq elədilər. Yəni, bu xavaricilərin üslublarındandır, deyir ki. Yəni, onlar, məsələn, gətirirlər ayələr, hədislər, az ki, kafirlərdən söhbət gedir, tətbiq edirlər müsəlmanlara və ya asilərə, asi müsəlmanlara. Adındır. Fəsurra Səid ibn-i Cübeyr min dəlik, fəqalə mimmə yəttəbiu əl-haruriyyə minəl mütəşəbi, qovluhu ta'alə, və mən ləm yəxkum bimə ənzələlləh, fə uləhkuhumul kafirun, və yəqranuna məhə, və yəqranuna məhə, ثم الذين كفروا بربهم يعدلون فإذا رأوا الإمام يحكم بغير الحق قالوا قد كفر ومن كفر عدل بربه ومن عدل بربه فقد أشرك فهذه الأمة مشركون فيخرجون ويقتلون ما رأيت لأنهم يتأولون هذه الآية وسور الشيخ رحمه الله عبد السلام البرجس رحمه الله Səid ibn-i Cübeyrin rivayətini gətirir, ondan nəql edir, deyir, əsas xavariclərdə, Səid ibn-i Cübeyr deyir, əsas xavariclərdə azmaq səbəbi nə idi? Ayə. O da hansı ayə idi? Bilirsiniz, O mən ləyə məhkum bəyən zəlallah, O ləyə kumul kafirun, Maidə surəsi 44-cü ayə 544 və onun bu ayənə başqa bir ayəni gətirirdilər, sonra bunu deyəndən sonra deyirdilər ki, ثُمَّ الَّذِينَ كَفَرُوا بِرَبِّهِمْ يَعْدِلُونَ Bu ayəni gətirirdilər, yəni düzüb qoşurdular belə ayələri yan-bayan. Və sonra deyirdilər ki, artıq kim Allahın hökmünə hökm vermirsə, artıq küfür etdi və Allahı qoyub başqasını seçdi və kim Allahı qoyub başqası seçsə, artıq şirk eləyib və ona görə bu ümmət müşriklərdir və ona görə hakimə qarşı çıxırdılar və ona görə öldürürdülər müsəlmanları, asiləri və səbəb nədir? Bu ayəni düzgün təvil eləmirdilər təfsir. Düzgün başa düşmürdülər. Aydınlı qardaşlar. Fəhəzə halu əl-mubtədi'inə lihədil fitnə əl-müş'ilinə linarihə. Əndə sələfi salih. Ridvanullah aleyhim əcməin minə sahabəti və tabin. Yəni sələf, rahimullah və tabinlər, ümumiyyətlə bu fitnənin, daha doğrusu sələf, sahabələrdən və tabinlərdə xüsusən, yəni bu cür bidətin belə başlamağını qeyd edirlər. Yəni, səbəb nədir? Düzgün ayələri yanaşmamaq, düzgün cəm eləməmək və düzgün əsaslara istinad eləməmək. Və sonra şeyx buyurur ki, Abdussalam Əl-Bərcəs, Rahimullah və risalətuna hədihi sofu tualiz həzil fitnə. Xüsusən də deyir ki, bu risalə ki var, bu məsələni müalicə eləyəcək, bu məsələni düzəldəcək. Lakin kim istəyir? Düzəlmək, təbii. An tariqi bəyani minhəc-i sələf-i salih fi qadaya təkfir. Xüsusən də təkfir barədə sələf-i salihin minhəcin bəyan olunacaq. Təkfir barədə. Fəmən səra alə nəhcihim nəcə inşaallah min məğabbəti hədihil fitnə və mən hədə ən təxattafəthu kələ Libuha. Və sonra Şeyx Rahimullah deyir ki, kim bu mənhəci tutsa, nəcət tapacaq, kim ki bu mənhəci tutmasa artıq təbii ki, azacaq və azacaq və salam. Yəni, nəcət yoxdur ona. Və sonra buyurur ki, və kənə səbəbə hədiyi risalə ənə cəmaət min əhlid-din fi hədiyəl bələd nəzəəhum ərqun xəriciyyun fəxadu fi məsəili təkfir bi qeyri ilim فأتوا بطامات ولجوا في متاهات فكفروا بما ليس مكفرا من الأعمال وكفروا من ليس كافرا في شرع الله تعالى ولم يقتصروا على ذلك بل افتروا على شيخ الإسلام محمد بن عبد الوهاب رحمه الله ونسبوا أنفسهم إليه وزعموا أن أفكارهم هذه مستمدة من كتبه Və şeyx də deyir ki, rahiməhullah və deyir ki, şeyx, bu kitabçanın səbəbi nədir buraxılmağın? Yəni, hətta bu deyir, yaşadığımız ölkədə, yəni Saudiyan qəsdidir, yəni cəmaatlar çıxıblar, xarici cəmaatlar, xavariclər və bu məsələyə giriblər elmsiz
elmsiz giriblər və nəticələr çıxardıblar özlərindən və başlayıblar bəzi əməl sahiblərini təkfir eləməyə və elə adamları təkfir eləyiblər ki, hansı ki, şəriət olar ki, təkfir eləməyib, bəl bununla kifayətlənməyiblər və müsibətlərdən də biri iftira atıblar Muhammed Əbdülvahaba və deyiblər ki, biz görür ki, Muhammed Əbdülvahabın kitablarından bu təkfiri öyrənmişik və elə zəmin eləyiblər ki, elə yayıblar gözlərin, görür ki, bizim əqidə onun kitablarındandır. فلما بلغ بهم الأمر هذا المبلغ استدعاهم عالم نجد ومفتيها العلامة عبد اللطيف بن عبد الرحمن بن حسن من شيخ الإسلام محمد بن عبد الوهاب رحمه الله الجميع فكشف شبهتهم وأظهر حجتهم وبرى صاحة جده شيخ الإسلام منهم ومن منهجهم فرجوا وفاءوا إلى الحق في ذلك المجلس ثم نقصوا على عقابهم وأصروا على باطلهم وبنا يرى شيخ رحمه الله تمالي عبد اللطيف ابن عبد الرحمن بن حسن بالمجلس سلير الله تغرر أزانları والله başa salır ki Şeyh Muhammed Abdül Vahab təkfirçi olmayıb və əksini təkfirçilərin əleyhinə olub Xavaricilərin əleyhinə olub və şeyxin mənhəcini bəyanlayır və məclisdə oturanlar qismən razılaşsalar da, lakin sonra yenə öz batillərində israr edirlər və şeyxə qulaq asmırlar. Və kənə minum nəqalət illəti yantavuna aleyhə ənəl imamın muslimin fi dəlikəl vaxt kafir lənnu yukatib li muluk əl-müsriyyin وَهُمْ كُفَّارُونَ عِنْدَهُمْ Yəni, əsas olanın şeytanı şübhələrindən vəsvəsə vermişdi xavariclərdən. Çünki deyirdi, məsələn, məktub yazır Misrin hakimlərdir. Misrin hakimlərdir, kafirdir. Və əgər belə münasibət qurulursa, sən də kafir olursan. Yəni, hakimlər də kafir olur. Əgər hakim, hansı kafir hakimlə nəsə münasibət qurur, risale yazır, məktub və s. artıq kafir olur. Çünki kafirlərlə olmaz əlaqə qurmaq. Bəl kəffaru əl-məşayix liyənəhum yücəlisunə ulayəkə əymə əl-ləzinə yükətibunə həvləl-mülük. Hətta təkfir edilər şeyhləri. Hətta alimləri də təkfir edilər. Nədir? Alimlər o hakimin ətrafında otururdular məclisində və s. Və min məqalətim ənə əhlül əhsa kuffar. Əhlül əhsa Saudiyada bir şəhərdir, məntəqədir, əhsa. Deyir, xəbaricilər, yəni şeyh rahimullah Saudiyada Xavariclər barədə danışır. Necə başlayıblar? Deyir, əhsa cəmatın kafir görürdülər. Bihüccə ənnə əhlüha yücəlisunə İbni Feyruz və yuxalitunəhu və huvə əmsəlühü minmən ləm yəkfur bittağud və ləm yusarrih bitəkfini cəddihi əfəllahu ənhu əlləzi raddə davətə şeyh Muhammed qalu və mən ləm yusarrih بكفره فهو كافر بالله لم يكفر بالطاغوت ومن جالسه فهو مثله يعني səbəblər var idi ki orada biri Feyruzun oğlu var idi onunla otururdular və qarışırdılar ona o da tağutda kafir görmürdü ona görə tağutda kafir görmürdü və bunlara da görə kim tağutu kafir görmür özü kafir olur hətta onların oturanı kafir deyirdilər Kafir deyirdilər. Özür şahidiniz, bizdə də var belələr. Aydınlı bizdə belə xəstələr var. Yəni, bunlar, əsas bunlar hakimiyyədir. Yəni, ixvanların vəhşi formasını təkvircilər. İxvanların vəhşi forması. Aydınlı. Yəni, bunları görə hakim kafirdir, tağutdur, mütləq bunu deməlisən, deməyən özü kafir olur. Hətta oturanlar kafir olur. Və sonra şeyh buyurur ki, rahimullah, və hədə bədə mə yantavun əleyhi minəl batili və dələl və o min cinsi mə yantavi əleyhi bədə əl-cəmaat İslami ələən min təkfiril müştəmaatil hükumətin min qibəl təvəqid əl-ləzinə yəhkumunə bil qəvanil əl-vədiyyə bi hüccə ənəhu dəxəlu təhtə hədəl hükum fəhum radunə bihi
فهم كفار لهذا. Yani onlar bu cür, bu cür yani hatta tezet cemaatlar da çıktı. Şeyh Rahimullah tabii ki ihvanlara gelir şeyh. Yani onlar dediler ki Müslüman cemiyetten hamısı tekfir elediler. Çünkü havarişler kulağı olsun. Onlar diyorlar bu sanırım Müslüman ülkesi yoktu. Yani işini mişini bazıları deyir. O da indi laxlayır. Qaldı ki Müslüman ülkesi yoktu onlar, onları görüb sağlı. Çünkü havarişlerin özlerinden bazıları işini de tekfir edirlər. Onlar finişdi. Ondan onası yoktu. Yani Bağdat indi tekfir görürler. Təkfir illər, dəhşət. Vallahi dəhşət. Dayıb. Və yəni, şeyh deyir ki, rahimullah, yəni, belə cəmaatlar var, belə cəmaatlar var. Onlar ki, Allahın hükmünü yox, başqa qoyulmuş qanunlarla hökum verirlərsə, artıq kafirlər və nəinki hakimləri, hətta cəmaatı təkfir illər. Ki, bu hökmlə, 6 yaşlılar deməli, bu hökmlə razıdırlar. Belə nəticə çıxardılar. Və deyirlər ki, buna görə kafirdir. Və Şeyx Rahimullah deyir ki, və qadrat da Şeyx Əl-Müəllif Rahimullah Ta'ala hədiyil əfqar və ona görə Şeyx də Abdüllətif bu fikirlərə rədd edir. Bu fikirləri rədd edir və bu fikirlərə rədd edir. Və Şeyxin də əsas səbəblərindən biri öz babasını müdafiə eləmək üçün Məhəmməd Əbdülvahabı. Çünki Şeyx onun nəslindəndir. Çünki adını da oxuyanda Abdüllətif ibn Abdurrahman ibn Həsən Əl-Şeyx. Şeyxin Məhəmməd Əbdülvahabın nəslində olanda axırda deyirlər Əl-Şeyx. Bilinir ki, Məhəmməd Əbdülvahabın nəslindədir. Yəni Şeyx də buyurdu ki, Bərcəz, Abdüssalam Əli Bərcəz Rahimullah deyir, Şeyx də öz babasını müdafiə eləyir, onlara rədd eləyir bu məsələdə. Və bilmək istəyir ki, Şeyx Məhəmməd Əbdülvahab sələfi idi, təkfirçi yox. Əksinə təkfirçilərin əleyhinə idi. Və sonra deyir ki, وأمثالها من هذه الغريقات النافعة على سبيل الاختصار إذ أن هذه الرسالة خطاب أرسل به أرسل منه إلى بعض هؤلاء المنحرفين bu əksində də şeyh bunu bu risaləni yazmışdı xüsusən o azanlara azanlara göndərmişdi ki əhl-ü sünnənin üsulu təkfirdə budur yəni siz əhl-ü sünnənin üsuluna görə mövqə seçməmişsiniz təkfir barədə onlara yazmışdı نسأل الله تعالى أن ينفع بها المسلمين وأن يأخذ بأيديهم إلى سواء السبيل إنه ولي ذلك والقادر عليه وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين ابن الشيخ رحمه الله عبد السلام البرجس تمالي من دورز 13 جلد يصب مكتماني يعني الشيخ عبد السلام برجس أزده سلف الشيخ لاردن olup Yəni, cavankən dünyasını dəyişdi. Maşallah, lakin şeyx böyük faydalar vermişdi, böyük risalələr, böyük mütəmkin idi elmdə. Rahimahullah. Və sonra başlayırıq kitabın özünə. Yəni, Abdüllətif şeyx təkfirdə azanlara risalə göndərmişdi ki, siz əhlüsünlə, üsumla gedmirsiniz və ona görə indi burada əsas 5 dənə üsul gətirəcək təkfir barədə və bu üsuldan çıxmaq olmaz. Aydın qardaşlar, bu müqəddimə idi Abdüssalam Bərcəsin. İnşallah qalsın gələn dərsimizə, gələn dərsimizdə artıq Şeyx Abdüllətifin də müqəddimə kimi biraz fikrini oxuyub, sonra başlayacaq o 5 dənə əsasa. Allah şeyxlərə, alimlərə rəhmət eləsin. Və səlamu aleykum, rəhmətullah.